Xəbər verdiyimiz kimi Azərbaycanda növbədən kənar prezident seçkiləri elan edilib. Xəbər studiyanın məlumatına görə, prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncamla növbədən kənar Azərbaycan Respublikası prezidenti seçkiləri elan edilib. Mərkəzi Seçki Komissiyası növbədən kənar Azərbaycan Respublikası prezidenti seçkilərinin 2024-cü il fevralın 7-sinə təyin olunmasını və Azərbaycan Respublikasının seçki məcəlləsində müəyyən edilmiş qaydada keçirilməsini təmin etməlidir.